Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Ötən gün müğənni Zamiq Hüseynovun oğlunun kiçik toyuna qatılan məşhurlar arasında repçi Elşad Xosid olub. Yaxın dostunun evladını şad gününə təşrif buyuran Elşadın yanında xanımı Lətifə də olub. Xosid toyda həm oxuyub, həm də rəqs edib. Repçi kətan üzərində yağlı boya ilə Zamiqin oğlu Zeynin portretini çəkib və əl işini hədiyə olaraq Zamiqə təqdim edib. Balaca Zeynin, mən Elşad Xosid şəxsən çəkdiyim çəkimdir. Yağlı boyalı. Zamiq. Sözün açını yaxın getməyə imkan verməyəcəm, çünki yaşdır. Bir dənə çatdırmışam. Haradasa 7-yə qalmış 25 dəqiqə mən bunu artıq bitirib qurtardım. Oxşuyor.